Rusiya-Ukrayna müharibəsi ilə tam şəkildə tənəzzülə uğrayan siyasi, iqtisadi, hərbi, humanitar əlaqələr beynəlxalq oyun qaydalarında ciddi böhran yaşandığını göstərir. Ona görədir ki, İsrail-İran münaqişəsi haqqında informasiyalar verərkən qlobal media şəbəkələri qarşılıqlı hava zərbələri nəticəsində ölənlərin sayı, dağıdılan şəhərlər və sıradan çıxarılan infrastrukturdan daha çox qlobal konfigurasiyanın dəyişməsindən və bu zaman tətbiq edilən uğursuz modellərdən danışırlar. Ümumi fikirlərimizi konkret faktlar və cərəyan edən hadisələr üzərindən davam etdirək, əziz tamaşaçılar. Beləliklə, Amerika Birləşmiş Ştatları və İsrail qəti şəkildə İranın nüvə silahı əldə etməsini yol verilməz sayır. Və bu məqsədlə də Cənub dövlətinin nüvə obyektlərinə zərbələrin intensiv xarakter daşıyacağını deyirlər. İran dünyanın ən çox müzakirə edilən, ən az tanınan ölkələrindən biri. Tehrandan Qum şəhərinə qədər uzanan bir dövlət. İçində həm mistika, həm də hərbi güc gizlənir. Bugünkü videoda İran İslam Respublikasının dərinliklərinə enəcəyik. Hazırsınızsa başlayaq. ...1950-ci illər. İran tarixində həm müasirliyin, həm də zülmün birlikdə yaşandığı dövr. Bir tərəfdə parlaq binalar, Hollywood tərzi həyatlar, digər tərəfdə isə susturulan xalq, gizli polis və dərin narazılıq. Bu dövr İranın neft üstündə böyük mübarizə yaşadığı illərdir. 1951-ci ildə baş nazir Məhəmməd Müsəddiq İranın neftini milliləşdirdi. Bu qərar Britaniya və ABŞ-ın maraqlarına toxundu və 1953-cü ildə Mossad və CIA tərəfindən bir çevriliş təşkil olundu. Müsəddiq devrildi. Məhəmməd Rıza Pəhləvi taxtını bərkitdi və ölkəyə diktator rejimi ilə rəhbərlik etməyə başladı. 1960-cı illər İran üçün qərbləşmə dövrü sayılır. Ticarət mərkəzləri, kinoteatrlar, universitetlər, moda və musiqi, hər şey Avropa və ABŞ tərzinə yaxınlaşdırıldı. Tehran kiçik Paris kimi tanınırdı. Zəngin ailələr, avtomobillər, özəl məktəblər və yüksək həyat tərzi ilə yaşayırdı. Amma bu görüntünün arxasında xalqın böyük hissəsi kasıblıq və senzura ilə yaşamağa məcbur idi. Şahın rejimini qorumaq üçün Sabak adlı güclü gizli xidmət orqanı quruldu. Müxalifləri izləyir, işgəncələr verirdi. Minlərlə insan sadəcə fərqli düşündüyü üçün həbs edilirdi. Qəzetlər senzura altında idi. İran iqtisadiyyatı böyüyürdü, amma azadlıq kiçilirdi. 1963-cü ildə Şah Ağ İnqilab islahatları ilə qadınlara səs vermə hüququ verdi. Torpaq islahatları apardı və təhsili gücləndirdi. Qərb bu islahatları alqışladı, amma ölkə daxilində bir çox dini lider və sadə xalq bu dəyişiklikləri İslam dəyərlərinə zidd hesab edirdi. Bu islahatlar gələcəkdə Xomeyni və İslam inqilabı üçün zəmin hazırladı. İranın musiqisi, sənəti və kinosu bu dövrdə yüksəlirdi. Qoqoş, Daryush kimi sənətçilər parlayırdı. İran filmləri beynəlxalq festivallarda tanınmağa başlayırdı. Amma bu parlaq səhnənin arxasında millətin boğulan səsi, yoxsul kəndlər və dini etik gərginlik artırdı. 1970-ci illərin sonuna doğru isə xalq artıq danışmaq yox, ayağa qalxmaq istəyirdi. İran 1950-1970-ci illərdə öz tarixinin ən ziddiyyətli dövrlərindən keçdi. Gözəl binalar, lakin qorxulu divarlar, gülən ekranlar, amma susturulmuş səslər, qərbləşmiş elit təbəqə, lakin dini inancı ilə yaşayan xalq. Bu qarışıq sosial struktur
1979 İslam inqilabına gedən yolun daşlarını qoydu. Azərbaycan oyaqdı, inqilaba dayaqdı. Getdim elə o məhəlliyə və o küçəyə. Məhəllə-i Xiyaban və Qarabağlar küçəsi gedib, axtarıb, ata-babanın evinin qapısını tapıb və ziyarət eləmişəm. 1979-cu ildə şah rejiminə qarşı qaldırılan İslam inqilabı nəticəsində İran Ayətullah Ruhullah Xomeyninin rəhbərliyi ilə bir teokratik respublikaya çevrildi. Bura demokratiya və teokratiyanın qarşığıdır. Xalq prezident seçir, lakin ali rəhbər dini lider son sözü deyir. Hazırda bu postda Ayətullah Əli Xameyni oturur və məhkəmə, ordu, media, hətta prezidentə belə nəzarət edir. İran sadəcə ideologiya ilə deyil, savaş strukturu ilə də güclüdür. Ordudan əlavə İslam İnqilabı Keşikçiləri Korpusu, Sepah adlı paralel bir güc qurumu mövcuddur. Sepah həm daxili nəzarət, həm də xarici əməliyyatlarda xüsusilə Suriya və Yaxın Şərqdə aktivdir. Bu qurumun daxilində Qüds qüvvələri var, bir növ gizli əməliyyat komandaları. İran həmçinin ballistik raketlərə, pilotsuz döyüş təyyarələrinə və nüvə proqramına sahib olmaqla ittiham olunur. İran İslam Respublikası Şia İslamına əsaslanan bir dövlətdir. Qadınlar hicab taxmağa məcburdur. İçki, musiqi, rəqs və bir çox qərb mədəniyyəti qadağandır və cəzalandırılır. Amma bunun fonunda paradoksal bir şey var. İran xalqı gəncdir, təhsilli və texnologiyaya açıqdır. Gənclər VPN-lərlə dünyaya çıxır, sosial mediada aktivdirlər, kültür və azadlıq arasında daxili mübarizə yaşanır. Tehranda gündəlik həyat çox maraqlıdır. Bir tərəfdə qadağalar və dini nəzarət, digər tərəfdə tətil parkları, alış-veriş mərkəzləri və sosial həyat. Xalq iqtisadi sanksiyaların ağırlığını daşsa da, öz içində çox zəngin və mədəniyyətli bir ruh saxlayır. İran xalçaları, şeiri, musiqisi və kinosu dünyada tanınır. Amma eyni zamanda insanlar azadlıq, qadın hüquqları və iqtisadi çıxış üçün mübarizə aparırlar. Rejimə qarşı çıxanları Bəsic adlanan könüllü mühafizəçilər izləyir. Mitinqlər, aksiyalar, sosial şəbəkə paylaşımları hamısı izlənir və təqib olunur. 2022-ci ildə Mahsa Amininin ölümü ilə başlayan etirazlar dünyaya İran rejiminin daxildə nə qədər sərt olduğunu göstərdi. 22 yaşlı Mahsa Amini həyatının gənc çağında saçının uzuna görə həbssiz, rəhin tutuldu. 3 gün sonra heç kimi gözləmədiyi bir qəbrə atıldı və o İran üçün bir simvol oldu. Bu gün Mahsanın ölümündən başlanan inqilabın gizli və acı həqiqətlərini birlikdə kəşf edək. Rəsmi açıqlamaya görə ürək tutması ilə olmuşdu. Lakin Amininin ailəsi və şahidlər iddia edir ki, o polis maşınında döyüldü. Un müstəqil hesabatı bunu Ünlaguyanzi sayır və qeyri-qanuni zorakılıq olduğunu bildirir. Ölüm xəbəri yayıldıqdan sonra İranda və dünya miqyasında böyük etirazlar başladı. Etirazlar nəticəsində 500-ün üstü ölən, 20 mindən çox insan həbs olundu. Polis nəqliyyatında başına zərbələr endirildiyi, xəstəxanaya düşdüyü və 16 sentyabrda ölüm xəbəri yayıldı.
İran həm sir, həm güc, həm də ümid dolu bir ölkədir. Dini rejimin sərt qaydalarına baxmayaraq, xalqının içində dəyişiklik arzusu yatır. Bu video ilə biz İranın görünməyən tərəflərinə işıq salmağa çalışdıq. Səncə bu ölkənin gələcəyi necə olacaq? Şərhlərdə fikrini yaz. Videonu bəyəndinsə abunə ol və paylaş. Daha çox sir yolda. Bundan sonraki videolarımda hansı ölkəni istədiyini şərhlərdə yaz və bizə bildir. Sağ olun, salamat qalın.